Muzeydə olan kollektivlərə məlumat verilib ki, teatr rəssamlığı, qrafika və digər janrlarda əsərlər yaradan Bəhruz Kəngərli milli rəssamlığın inkişafında özünə məxsus rol oynayan, Azərbaycan rəssamlıq sənətinə yeni üslub və milli ruh gətirən, geniş və rəngarəng yaradıcılıq imkanlarına malik olan böyük sənətkardır. Bildirilib ki, Bəhruz Kəngərli Muzeyi Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin 2001-ci il 22 may tarixli sərəncamı ilə yaradılıb. Bəhruz Kəngərlinin 120 illik yubileyi münasibəti ilə Bəhruz Kəngərli Muzeyinin yerləşdiyi bina yenidən qurulub. Bələdçi muzeyin tarixi binada yerləşdiyini bildirərək qeyd edib ki, ilk vaxtlar bina qızlar məktəbi, sonrakı dövrlərdə isə pedaqoji texnikum və tibb məktəbi kimi fəaliyyət göstərib. Ümummilli liderimiz Heydər Əliyev 1938-1939-cu illərdə burada yerləşən pedaqoji texnikumda təhsil alıb, texnikumu əla qiymətlərlə bitirib. Ona görə də ümummilli liderimizin xatirəsinin əbədiləşdirilməsi üçün binaya xatirə lövhəsi vurulub və Heydər Əliyev xatirə otağı yaradılıb. Diqqətə çatdırılıb ki, bugün muzeydə Bəhruz Kəngərli irsinə aid 1200-dən çox eksponat mühafizə olunur. Muzeyin saytı bu mədəniyyət ocağının ekspozisiyası ilə dünyanın istənilən yerindən tanış olmaq imkanı yaradır. Vurğulanıb ki, rəssamın azərbaycanlıların başına gətirilən müsibətləri, ermənilər tərəfindən doğma yurdundan zorla qovulmuş azərbaycanlı qaçqınların taleyini əks etdirən qaçqınlar silsiləsi dəyərli nümunələrdir. Bu mədəniyyət ocağında Bəhruz Kəngərli dünyası adlanan xalça xüsusilə diqqəti cəlb edir. Xalçanın müəllifi xalçaçı rəssam Aynurə Əsədullayevadır. Xalçanın mərkəzində Bəhruz Kəngərlinin avtoportretlərindən biri, əhatəsində isə Naxçıvana aid çəkilmiş əsərlərdən ibarət kompozisiya yer alıb. O da diqqətə çatdırılıb ki, son illər Bəhruz Kəngərlinin Azərbaycan mədəniyyəti xəzinəsinə daxil olan zəngin bədii irsinin xalqımızın milli sərvəti kimi qorunması və gələcək nəsillərə çatdırılması istiqamətində mühüm işlər görülür. Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin 2015-ci il 14 noyabr tarixli sərəncamı ilə Naxçıvan şəhərindəki İstiqlal küçəsində Bəhruz Kəngərli adına rəssamlar parkı yaradılıb və rəssamın heykəli qoyulub. Bu da görkəmli rəssamın irsinə göstərilən diqqət və qayğının daha bir bariz nümunəsidir. Həm Bəhruz Kəngərli Muzeyi, həm də rəssamlar parkı yerli sənətsevərlərin, eyni zamanda turistlərin maraqla ziyarət etdikləri məkanlardan biridir. Turab Hacızadə, Rəmzi İbrahimov, Şahin Əliyev xəbərlər.